Necə deyirlər, Zəngilan da ikinci baharını yaşayır. Ağalının ağıllı balaları xalqımızı təbrik edir. Bayramınız mübarək! Ana vətən nə gözəldirlər. 2024-cü ilin Novruz bayramını həm də Ağalda qeyd etmək nəsib oldu. Bəli, ağallılar artıq Novruz tonqalı ətrafına toplaşaraq Novruz bayramını məhz öz doğma torpaqlarında ikinci dəfədir ki, qeyd edirlər və gördüyünüz kimi böyükdən kiçiyə hər kəs tonqalın işığına yığışaraq öz bayramlarını təntənəli sürətdə qeyd edirlər və təəssüratlarını da təbii ki, öyrənəcəyik. Hər vaxtınız xeyir olsun. Ümumilikdə ikinci dəfədir ki, artıq Zəngilanın Ağalı kəndində Novruz bayramı qeyd olunur. Sizin də fikirlərinizi, təbriklərinizi almış olaq. Bəli. Nəhayət ki, 30 ildən sonra bizə qismət oldu Novruz bayramı Zəngilan rayonu Ağalı kəndində qeyd eləmək. Sevincimizin həddi-hüdudu yoxdur. Allah Cənab Ali Baş Komandanın canını sağ eləsin, şəhidlərimizin də ruhun şad olsun. Bahar xanım, Novruz bayramınızı təbrik edirik. Artıq ikinci dəfədir ki, qeyd etdiyimiz kimi Novruz bayramı məhz Ağalı kəndində qeyd edirsiniz. Necə hissi, neçə il bu hissi arzunu gözləmişdiniz? 30 ildəki, 93-cü ildən qaçqın düşəndən, yəni məcburi köçkün düşəndən də biz yəni belə təntənəli keçirmirdik Novruz bayramı. Şükürlər olsun, prezidentimizin canı sağ olsun. Bizi öz torpağımıza alandan sonra biz ikinci ildir ki Novruz bayramını belə təntənəli keçiririk. Bayramların marağı var, yoxsa yox? Əlbəttə. Ən gözəl bayramların içində də bahar bayramıdır, Novruz bayramı. Gözəl, yüksək səviyyədə də keçiririk. Zəngilanın Ağalı kəndində ən yaxşı Novruz adət-ənənəsi hansıdır, nədir? Demək, Novruzun əsas adət-ənənələrindən budur ki, şirniyyətlər bişirilir, evlərdən şirniyyətlərin qoxusu gəlir, pilav dəmlənilir, yəni Qarabağlılar demişkən aş dəmlənilir. Kömək edir qonşu bacanı sizə? Bəli, bəli. Mehribançı. Bəli, bəli. Bayramınız mübarək olsun. Çox sağ olun, sizin də bayramınız mübarək olsun. Ayaqlarınız, qədəmləriniz mübarək olsun. Bizim bu elimiz obamıza gəldiyinizə görə. Necədir burada bayram, Novruz bayramı? Çox yaxşı. Maraqlıdır. Bəli. Ən çox nə maraq? Ən çox Novruzda tonqaldan tullanmaq. Ən çox nə xoşuna gəlir? Ən çox tonqaldan hoplamaq və yumurtaları döyüşdürmək. Bayram mübarək. Sağ olun. Sizlə. Böyük qayıdışdan sonra Zəngilana ilk köçən Nəbiyevlər ailəsinin qonağıyıq. Burada ruzi, bərəkət, əsl bayram ab havası. Nə desən var. Qonşu, hər kəs bir ocağın hənirinə yığışaraq günün ləzzətini yaşayırlar. Balacalar üçün isə Novruzun ən maraqlı ənənəsi papaq atmaqdır. Bayram təbrikini musiqi ilə xalqımıza çatdır. Ey ana vətən nə gözəldir ellərin, göz oxşayır könül açır güllərin. Ana vətən nə gözəldir ellərin, göz oxşayır könül açır güllərin. Ərman geyib açılıbdır güllərin, Ərman geyib açılıbdır güllərin. Çiçəklərin sinən üstə qəşəkdir, Lalə bağda reyhan üstə qəşəkdir.